söz tapmamışdı. Temanı tutmuşam, yəqiqə, tema başqa şeydir. Aç, bax gözünü, görücü dünya rəngərək. Eldar, xoş gəlmişsən Azərbaycana. Salam dostlar, yeni vlogumuz gəlir, həmişə kimi sizin dəstəyiniz. Gəlir, gəlir, aeroporta girdim. Like koyun, rəy yazmayı unutmayın. Daxtıdır, güzədir. Girdi içimə, 500 gram. Bir dənə onlar yəsə. Fikirləriniz bizim üçün önəmlidir. Mənim İnstagram səhifəmi izləmək olur. Yenə başı beyni duman, belə yaşayır hər zaman. Can ay, can ay, can ay, can, cavanlıq əlaş idi, cavanlıq əlaş idi. Gedirik bu gün hərim çəkilişə, klip çəkilişinə, kameran üçün. Maşına görə Emilə çox sağ ol. Kamaro təşkil edir. Qaqa, İnstagramı altdan yazmayacaq. Emilə, EA700. Bugün gedirik mən ilk trekimi klipini çəkməyə. İndi inşallah ümid edirik ki, hər şey yaxşı olar. Buradan bütün mənə kömək eləyən uşaqlar, dəstək olan uşaqlar hamısına bir-bir sağ ol deyirəm. Emildi, Eldar girdi, Elvindi, Kamrandı. Yəni çox sağ olun. Mən yəni inşallah keyfiyyətli bir iş alınır. Yəni mən bunu heç vaxt unutmaram. Çox sağ olun. Gözləmədə qalın. İnşallah klip yaxşı olsun, çıxsın. Hamımız bir yerdə izləyib dəstək olarıq. Göstərəm tut. 23. Şola, belə kamera bizə lazımdır. Komanda. Biraz mənim özümki olsa, bax, Allaha and olsun deyirə bunu verərdim o qədər. Aa, nə danışırsan? Super. Bunu da çək, protiv gedirik gəndə. Gangsta life. Story line izin səviyyəsinə gəlib sana inşallah. Bana sana bizə bir şey olabilir. Səbəbini biliyorum, məni yorabilir. Kafama gələn soruyu bana sorabilir. Mahalleler yanıyor her gece, sabaha kadar sor bizim gençlere. Kəmran, bax, bir dənə bu hərəkətinə görə polislər bizi saxladı və cərmələdi. Hardan gör, maşın içində görür ki, o? Polis saxlayıb bizi, siz gangst işin. Harada? Kəmran, bugün buradan belə düşəcək. Elvim, sən kim oxşuyur, Kəmran? O, yəndə adam, papraçka, adam. Ha, adam o şeylə. O, rayondan şəhərə yarıq bir semestr oxuyub, özünə ayın baş alan oğlanlara. Ona bax, bir də çolkaya da bax. Anam belə. Bura Texas'a gedirik. Bura Texas. Abi, zonda kərtdən kərtdən. Shades of green tərsi, gecələr verir mənə party tərsi. Nigga, my back, espasi, yanımda dostlar, gangstas. İlanlardan qorxuram. Getdi, indi getmiş yerdə ilanlar var, mən ilanlardan bir... Qorxmuram, ey, ilanın laf... Salam aleyküm bugün, hadi. Ay, maşınımız var, əmi. Ay, mən maşınım bundan. Kamara ilə dağlara getmişsiniz, heç. Klip çəkilişi də van çəkiliş kimi kəsin bir şeydir, çünki hələ ki gedib heç çıxmamışıq. Qaqa ilə aparır bizi. Ha, zoru verərsən, yəni. Green tərs, gecələr verir mənə party has nigga. My back, rap, rap, Elira mumble, rap, rap. Bunlar gum, rap, rap, Elira mumble, rap. Anda axı yenə. Böyrəli orada başqa var o. 3 dəfə çəkdik də. Filan, 4000. 4000 də. Deyir ki, mən belə başlayıram. Zəhərdən qorxuram. Oy da. Oy. Nəzərdir? Vay, nə qorur olur, ə bunu? Qaz bu harasıdır? Oy. Sən bilməzsən? Hə. Ana bu da. Adın nədir? Niha. Hə? Niha. Oy. Məllət. Sağ ol. Həmzə çox istəyəcəm. Mən də
ağzını da gətir olur. Dünəndən al. İnşallah. Allah ağzına çatdırsın. Sağ ol. Sağ ol bebe. Sağ ol anam. Çox yaşadım durdum. Sağ ol anam. Bir il söyləyəcəklər va bunu uşağa. Ləzzətlidir. Sənin. Bu getlə danışma var amma. Pisa bütün kənd biləcəyi. Kafedə icazə soruşuruq çəkiliş üçün. Kafe nəsi istəyir, qoğalsın üçün necə bir şeydir? Bir bəyənir. Bu rəv tutacaq, bro. Süd. Südə banan karamel siropu. Onun üçün 60 espressa buzla bir yerdə çaxalanır. Nətər? Süd. Aha. Südün üçün 60 espressa. Aha, double shot. Aha. Onun üçün banan karamel. Sizə bunu şeylə verəcəm, take away-də verəcəm, böyük qalın. Ha, ha. Hə. Çünki... O da buzla bir yerdə çaxalanır. Bir də aha. Bir də aha. Bir də aha. Kokteyllərindən yoxdur da. Moskvada bir-birlə kokteyllərin dadına baxmamışdım. Gəncədə baxdım üçün. Aç, bax, gözünü. Aç, bax, gözünü. Otur. Sən utana-utana yoxdur, nə rəbir mərdiman arkada teyirik sənə. Rəbir kimsən cəzə verir sənə. Bütün biçilər qabağına gözülər. Qıraram onları mən uzun. Rattata. Eni yirəm amma, rap, rap. Bunlar qanlı rap. Trekimi dinlə, keyf elə, ispiç fikirləri məhv elə, beynində dolmasın zibillər, kərmalla başına gedirlər. Aç, bax, gözünü, görüncə dünya rəngarəngdir, görüncə dünya rəngarəngdir, görüncə dünya rəngarəngdir. Heç sıxma özünü. Görünce dünya rengarenkti, görünce dünya rengarenkti, görünce dünya rengarenkti. Xananda. O gün bizde okuyor nana beri. Bu da diğer xananda. Elvi. Okuyordum orada onda. Sen okumadığın vakt var. Gelmişim su getirme nana beri. Uşaklı diğer xananda. Viskinle levain, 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 levain. Deyim tərzim Rap deyil geyim tərzim Mənə 50 shades of grey tərzim Gecələr verir mənə party hərzi Niga Maybach S-class Yanımda dostlarım gangstas GBL Thompson's Rick Ross Sevirəm Domino's Big Size Tərzimə yaraşır oh Mənə lazım ağ ya da qaraşım girl ey Dostum necədir flow Məncə alınacaq bir track bro Əyaqda easylər Mənə zəng etmə I am busy man Bütün biçilər qabağıma dözülər Qıraram onları mən uzunə Ratatata Qolumda patek, patek, uçuram sanki rocket, rocket, ey Baş qoşma fuck it, fuck it, baş qoşma fuck it, fuck it, fuck it, ey Gucci flip-flops, köynəyim də mənim Versace I'm a rich guy, biçlərimdə elli məsaj Birinci bomba gəlsin, bu da mənim mambo tərzim Qıza verir lan bu həzi, sona qədər gedəcəm mən bu reysi Fərqi yoxdur mənə face to face, sən məncə at kenara dostum soqva lazy Şəhər içi maşında sürətsəy, sən axır əvvəl çözəcəm mən bu case Niqa Eliyirəm mambo, rap, rap, bunlar qamı, rap, rap Eliyirəm mambo, rap, rap, bunlar qamı, rap, rap Eliyirəm mambo, rap, rap, bunlar qamı, rap, rap Eliyirəm mambo, rap, bunlar qamı, rap, ey Eliyirəm mambo, rap, rap, bunlar qamı, rap, rap Eliyirəm mambo, rap, rap, bunlar qamı, rap, rap Eliyirəm mambo, rap, rap, bunlar Asan küləy, aparamsın, batır Hazar da. Tamamdır. Nə? Gəncə niyyətim var. Hara gedirik? Səçi, hara gedirik? Deyim ki, mən elə fikirləşmirdim ki, yəni yox, elə bax elə bilmirəm şey, tupoyam. Prosta həqiqətən fikir eləmirdim ki, Gəncədə dəniz yoxdur. Nə oldu? Azərbaycan hər birində dəniz var. Elə. Onu fikirləşdim. Masalda var. Masalda ən yaxın var. Şahla mən yola salır Bakıya. Mərhəbə. Hədə. Elə fəxmən. Bundan salamlaşırsan, səninlə biz görüşəcəyik Bakıda. Hə. Qaqa, mənim Mercedes nə olsa alsınız. Mercedes də pastel modeldir bura.
Grusna. Abşə Gəncədə bütün şoförlər maraqlıdır. Həqiqətən, cavan uşaqlar belə sizin alacağınız sahəsində. Əlimi üzümü güdüm yolda. Neçə dərəcə olduğunu bilmirəm, amma çox istidir, həddini artıq. Bəlkə bir 39-1 dərəcə olur. Çəkin indi bu məni. Eldar, xoş gəlmişsən Azərbaycana. Здравствуйте. Nə deyirsin, qaqa? Ne, pobratski. Ay, öz dilim. Salam mələküm. Nəfərsiz? İzzət çağırın. İzzət çağırın. Ay, İzzət! Ha, heç nə, İzzət tutun. Bizə Teman. Hə? Teman tutun. Temanı tutmuşam, ya qaqa, Tema başqa şeydir. Sən nə tutmaz, zəhli gəlmişsən, ne qaqa, Temanı indi gözdə tutasın. İndi isə dığa girmək üzrə nömrə 1-dir. Amma alıb gangster, sənə dağa bəstir. Такой арбуз. Вот в Астрахани есть такие арбузы? У вас арбузы растут? Нет, у вас там. В Москве есть. В Москве? Они известны отсюда, кажется. Они привозны. Нет, вот это, конечно. А где этот тот большой арбуз? Встретили. Совсем случайно. Вообще случайно. Да. Это вам подарок. Да. А, настоящие? Да, это настоящие. Они же красивые. Старый ресторан, да? Анжак, был фильтр, да? Даш фильтры. Да, каменные фильтры, там воду заполняют, и они капают, пропускают через камень. Вот. И вот везде, в этом ресторане только используют эти фильтры. Это очень круто, на самом деле. Да. Здесь что самое интересное, это 150 видов чая здесь подают. Яйца, конечно. Еще очень много видов варенья здесь. Где-то 80 видов варенья. Это же тоже арбузы, да, получается? Нет, это тыквы. А, это арбузы, да. Вот это арбуз. Ну, здесь арбузы. В Астрахани таких не найдешь, брат. Таких у нас крупные. Да, пчелица. Их очень много разных видов, из разных регионов. Извините. Вот такие. Вот такие вот я в горах собирал. Ты представляешь, вот просто я дотронулся, да, вот просто дотронулся, да? Какой запах? Ты собирал такие гора? Да. Вот, да, такие. Тост пеле олур, я джалев мэна апара. Так, кардаш. Опять камера. Куда? Роял, нам без бир бахча гетмиши. О, бир мэсэлэн дэ дэдэм. А, я скажу, а. Kendimden can ölüyorum derdinden. Geri gelmez zaman. Allah. 3 yıl, 3 yıl İvan'dan çıkıp gitmişim. Gel burada da ne yaptı? Nelerdin ha? Ne oldu? Çok istiyor musun ya? Düzünü desem, Targova tarafından düşüründü, bulvara taraf. Çok yakışı bir ehval ruhiye yine. Düşürdü bulvara taraf ama söz tapmıram işte. Belə adam gedir, baxır. Söz tapmırsan cümlədir. Cümlə də desəm ki, adam əsəbləşir. Sadəcə əsəbləşirsən. Bu... Ya tabibi. Əgər bu qızların heç olmasa biri mənim videomu baxsa, niyə siz belə edirsiniz? Niyəcəli? Mən bir abırçılıq. Həqiqətən bir abırçılıq. Nə zaman yedik, Röv? Uduzan birdən baba story çəkir. Nətə story yox, şey... Birdən balıq qonaqlığında. Nə? Balıq qonaqlığında. Gözmürsün. Nə qayb? Gəlsən, yaxşı gəl. Yavaş, ha. Sağ olun ki, bu vlogdan axıra qədər izlədiniz və inanıram ki, like və buraya yazmanı unutmadınız. Əmşək kimi sizin dəstənizi gördünüz. Не забывайте подписываться на телеграм-канал, мечтаю, двигаться в прогрессе.